Süni mayalanma bir cütlüyü neçə dəfə edə bilər? O, süni mayalanma səbəblərindən asılıdır. Süni mayalanma edilərkən proseslərdən birisi yumurta toplanmasıdır. Və əgər yumurtalıq rezervi yaxşıdırsa, süni mayalanma 4-5 dəfə qədər təkrarlana bilər. Süni mayalanma neçə dəfə edilə bilər? Bu, əslində, sualın cavabı süni mayalanmanın göstərişlərində gizlidir. Əgər yumurtalıq toplanması zamanı yetəri qədər yumurta toplana bilirsə, əslində 4-5 dəfəyə qədər süni mayalanma etmək olar. Amma əgər süni mayalanma zamanı, yəni yumurta stimulyasiyası vaxtı yetəri qədər yumurta əldə edilmirsə, onsuz da 2-3 dəfədən artıq süni mayalanma etmək alınmayacaq. Çünki artıq istədiyimiz keyfiyyətdə yumurta əldə edilə bilməyəcək. Eyni şəkildə, əgər azospermiya mövcuddursa, yəni sperm yoxdursa, biz 1 və ya 2 dəfə test prosedurası ilə süni mayalanma üçün spermi əldə edə bilərik. Yəni, süni mayalanmanın ediliş sayısı tamamən göstərişlərə aiddir və yumurtanın rezervi ilə aiddir.